İgid əskərimiz Bağabəyev Tamerlan indi evinə gələcək inşallah az qalıb. Gözləyirik. Sağ salamat qayıdır. Şükür Allah. Şəfi müəllim, Bağabəyev Tamerlan əskərimizin, belə igid əskərimizin qayıtması münasibətilə nə deyə bilərsiniz? Allah ona can sağlığı versin, Allah ömür versin. Şükür Allah. Bugünkü vətənimizi qoruyub gəlibdir. Qarabağ bizimlədir, bizimdir, Azərbaycanındır. Sağ ol, oğlum. Hamı səbirsizliklə Tamerlanın gəlməyini gözləyir. Verdim oğluya. Hayır et oğlum. Haliye verdim. Ha palajeniye bu bak. Allah bayrakları yerine. Ne çeşit bir soru ya?